edebilirsiniz. Ha, düşündüm. Bugünkü məhkəmə prosesi barəsində nə deyə bilərsiniz? Bugünkü məhkəmə prosesinin deməli iclas, açıq iclas olundu. Martın 3-ünə təyin olundu. Martın 3-ü yəni məhkəməyə baxılacaq. Ümumiyyətlə sizə irəli sürülən ittihamlar hansılardır? Valla Milli Məclisin dağıdılmasıdır, sonra zərər çəkən qismində iştirak edənlər var, bilinmir, onlar aynı üçü deyəcək, nəyə görə zərər çəkib ağayrıqlar, onu bilmirəm. Amma o, mənə görülən açılan o cinayətçilərin hamısı absurddur, heç bir mənə, heç birisi mənə dəxlisi deyil. Ona görə mən özümü münasız sayıram. Ona görə indi... Yəni siyasi fəaliyyətimizdən bağlıdır. Mən bu cinayət işlərimin açılması bağlı şəxsi yəni fəaliyyətimlə xalq cəbhəsinin üzvü Əlkərimin təhsilini öldürdüyüm üçün bu cinayət işləri açılıb. Başqa cür yəni heç ola bilməz. Bəruz bəy, işlə tanış oldunuz. Nə deyə bilərsiniz kim prosesə? İndi müqavilə bağlamışam. Yəni bu günləri müqavilə bağladım və rəsmi orderi təqdim elədim. İstintaqda da vəkil olmuşam. Hüquqlarımı müdafiə eləmişəm. İstintaqda da vəsadət vermişdim. Yenə də o fikirdəyəm ki, ümumiyyətlə, hər hansı bir formada düzünə deyək, yanıqçı deyək, ehtimal eləyək, hər hansı Ruslan Əmirovun işində hər hansı bir sübutu yoxdur ki, bu maddələrini təqsirləndirsin. Məhkəmə prosesinin gedişində də yəni bu məsələlər aydınlıq gələcək mənim fikrimcə. Mənim fikrimcə ümumiyyətlə, iş üzrə bəraət verici əsaslarla xitam verilməlidir. Məhkəmə prosesinin gedişində də bu məsələləri aydınlaşdıracaq.